Gərginlik artacaq. Baxın, indi Çin, demək olar ki, onun iqtisadiyyəti daha çox bazarlara bağlıdır. Yəni, Çinin iqtisadiyyəti xarici bazarlardan 20%-lıq asılılığı olduğu halda, yəni ABŞ-ın iqtisadiyyəti daha çox öz daxili bazarına işləyir. Çinin isə iqtisadiyyətinin, demək olar ki, az qala 40-45%-i xarici ticarətdə formalaşır. Və belə olan halda Çin çox asıllıdır ki, onun daşımaları, demək olar ki, böyük əksəriyyəti, tam əksəriyyəti dəniz daşınmaları ilə həyata keçirilir. Ancaq o dəniz Hind okeanı, sakit okean, onlar hamısı ABŞ-ın nəzarətindədir. Və təbii, o Çin üçün problem kimi görsənir. Sonra ABŞ son zamanlar ən müasir texnologiyaların Çinə transfer olunmağına qadağalar qoyub. Çin tələbələrin, alimlərin ən yüksək texnologiyalar işlənən, indi elmi tədqiqatlar aparan mərkəzlərə dahi buraxılmırlar və eyni zamanda Çindən yüksək texnologiyalı olan elə bil ki, istehsalı yenə də ya ABŞ-a qaytarmaq istəyirlər və qaytarırlar, ya da onu daha çox istəyirlər. Vietnam, Malaysiya, ya da Bangladeş və Hindistana keçirməklə məşğuldurlar. Və belə olan halda təbii Çin özünə qarşı belə deyək də heç də düzgün olmayan bir rəqabəti qeydə alır. Və öz növbəsində ABŞ bir çox metallardan hansılar ki, Çində litiydi, sonra iridiydi, bir çoxları əksəriyyət Çin nəzarət edir. Həm öz ərazisində, həm də Afrikada. Və Çin də başlayır ABŞ-ı bu istiqamətdə cilovlamaq. Yəni, rəqabət gedir və bu da əslində rəqabət qalxıb, demək olar ki, soğuk müharibə qarşıdurma səviyyəsinə irəliyib çıxa bilər. Sadəcə olaraq, Çin öz siyasətin daha ehtiyatlı və böyük məsafəyə ölçür və aparır.